vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sağlıq olsun verilişinin növbəti buraxılışı həmişə olduğu kimi öz vaxtında efirdədir. Həmişə olduğu üçün bu gün də biz sizə çox maraqlı bir mövzu ilə, daha doğrusu mövzularla gəlmişik. Bu mövzular aktual olduğu qədər də maraqlıdır. Çünki mövzularımız ümumiyyətlə insanları çox narahat eləyən, əsas də kişiləri narahat eləyən erektil disfunksiya və digər mövzumuz da var, bu sirr olaraq qalsın, növbəti saniyələrdə, dəqiqələrdə biləcəksiniz. Odur ki, verilişimizin qonağı da var, verilişimizin qonağı uroloq, androloq, doktor Zaur Ağayevdir. Doktor, xoş gəlmişsiniz. Sağ olun. Əvvəlcə, salamlayıram. Çox sağ olun, xoş gəlmişsiniz. Əvvəlcə, mən sizi biraz da daha canlı təqdim edeyim. Hörmətli tamaşaçılar, Zaur doktor Azərbaycanda 5 ildir fəaliyyətdədir. Yəni, Azərbaycanda Rusiyadan 5 ildir gəlibdir. Zaur doktor Rusiya Uroloq Androloqlar Cəmiyyətinin fəxri üzvü, eyni zamanda Avropa Sərhədsiz Həkimlər Cəmiyyətinin üzvü, qulluğunuzdadır deyək belə. Yəni, bir həkim kimi sizin bütün suallarınıza cavab verməyə belə hazırdır. Zahir doktorun kontakt nömrələrini, əlaqə nömrələrini efirdə görürsünüz. O ki, mövzumuz da çox maraqlıdır. Diqqətiniz bizdə olsun. Erektil disfunksiya. Kişilər də yaxın əyləşsin. O da ki, başladı. Doktor, bu erektil disfunksiya nədir? Necə başlayır? Bunun səbəbləri nədir? Bir qısa bir arayış, giriş kimi verək xahiş edirəm. Erektil disfunksiya, deməli, kişilərdə cinsiyyət fəaliyyətinin zəifləməsi deməkdir. Hı-hı. Bunun çox faktorlarla bağlı olur. Deyək ki, psixoloji faktor da var burada, orqan faktorları da var. Hər dəndə olur ki, bunlar bir-birinə üst-bəyüst düşürlər. Erektil funksiya, disfunksiya termini deyəndə... Yəni, kişilərdə cinsi zəiflik. Cinsi zəiflik, bəli. Əsasən, bunlar kişilərdə 35-40 yaşından sonra başlayır. Deyək ki, burada... İkinci hipoqonizm deyilən bir şey var, yəni androgenlərin aşağı düşməsi. Çox faktorlar var, indi psixoloji faktorları qoyaq qırağa. Əsas deyək ki, burada orqanizmdə baş verən hormonal proseslərin pozulması, hansı da faktorlar. Elementarla maddələr mübarizəsinin pozulması. Yəni ki, biz bilirik ki, maddələr mübarizəsi hormonlarla idarə olunur. Cinsi fəaliyyət də hormonlarla idarə olunur. Yəni artıq çəki, piyləşmə, bunlar da o qədər önəm getirməsək də əsas faktorlardan biridir. Yəni, artıq çəki də cinsi zəifliyə gətirə biləcək faktorlardan biridir. Mən deyərdim ki, axır zamanlar müşahidə elətdiyimiz kimi, öz təcrübələrimizlə, yəni ki, bəlkə də əsas faktorlardan biridir. Yəni ki, deyək ki, fermentlər, triglicidlər, xolesterinin yüksək olması, birbaşa androgenlərin, yəni kişi cinsi qarmonlarının aşağı düşməsinin əsas səbəblərindən biridir. Ola bilsin ki, birinci ildə bu özün göstərməyir, amma yavaş-yavaş vaxt keçdikcə, zaman keçdikcə, bəzi psixoloji faktorlarda, bəzi keçirilmiş prostudiv faktorları, soyuqlama faktorları ya və yaxud xroniki qalan hansısa infeksiyalar üst-bəyüst düşür və gətirir bu hallara çatdırır. Bir neçə səbəbdən olur. Bu səbəblərdən biri də infeksiya dediniz. Bu infeksiyalar nədir? İnfeksiyalar cinsi yox. Bunu əslində çox hamı bilir. Sadəcə olaraq bir arayış verin yenə. Mən əsas diqqətimi cəlb eləmək istəyərdim xroniki infeksiyalara. Yəni ki, kəskin infeksiyalar belədir ki, kəskin infeksiya 2-3 sutqaya özün bildirir. Bəli, doğrudur. Yəni ki, bildirir. Amma təəssüf ki, xroniki infeksiyalar 3 ildən, 5 ildən, 10 ildən sonra deyək ki, kişilər nə qədər ki, cavandılar. Hiss eləmirlər. Hiss eləmirlər. İmmunitet, hər bir şey onun qarşısına alır. Amma illər keçdiksə bu fəsadlar verir. Əsas da ki, ən pis mövzudan qırağa çıxmaq istəmirəm. Yəni, infeksiyaların pis səbəblərindən danışmaq istəyirəm. Hansı infeksiyalar ən çox yayılmış? Ən pis parvenerik infeksiyalar deyirlər ona. Parvenerik infeksiyalar, yəni ki, o xlamidiya, ureplazma, mikoplazma qruplarına aid olan infeksiyalardır. Bunlar prostatın mühitində illərlə yaşaya bilər və heç bir simptomsuz keçir. Simptomsuz. Amma bu proses xronikləşəndən sonra özün başlayır bir yüzə verməyə. Yəni, prostatın kalsinatlaşması, böyüməsi, daşlaşması, yəni ki, xalq dilindən deyək də,
Onlar sonra verir elektrik disfunksiyaya. Ən pisi də odur ki, biraz gec yaşında evlənən kişilər ki var, 30, 35, 40 yaşım. Bu kişiləri sonsuzluğa gətirir, çıxarır. Yəni faiz, spermogrammanın faiz aşağı düşür. Deməli, doktor, mən başa düşdüm ki, bu cinsi infeksiyalar ki var, xlamidiya, ureplazma, mikroplazma, bunlar özünü biruzə verdikdə müxtəlif xəstəliklər törədər ki, bunlardan da biri prostatitdir. Bəli, prostatit, xroniki bakteriyalı prostatit. Bu əlamətlər olaraq, kişi özündə nə hiss eləməli kəşf edilməli? Kişi özündə hiss eləyir. Birinci, CD axımı prosesləri pozulur. Deyək ki, CD-nin sürəti azalır. Deyək ki, diskomfort olur CD-yə gedən zaman. Ağrılar baş verə bilər. Biraz soyuq olan kimi göbəyin aşağı layihəsində ağrılar olur. Bəli, istəyirsiniz, cinsi fəaliyyətdən sonra diskomfort, ağrılar baş verir. Əlbəttə, çox baş verir. Sifdə bu proseslər yavaş-yavaş gedir və bir neçə illər keçdikcə bu proseslər biraz da aktivləşir, ağırlaşır. Aktivləşir, ağırlaşır. Yəni, belə başa düşdüm ki, bu infeksiyaları əlaməti olmadığı üçün həkimə gedilmir. Gedilmir, bəli. Müayinə aparılmır. Və bir şeydə təhlükə var, qarşı tərəfdə, yəni həyat yoldaşında da bu infeksiyalar. Əlbəttə ki, bu infeksiyalar yoluxma yolları, demək olar ki, 100% ancaq cinsi yollanır. 100% cinsi yollanır. Belə suallar olur, doktor, yəqin sizə də verirlər ki, bu, ola bilər məişət yolundan yoluxsun? Çox az hallarda təsadüf olunur mu? Az hallarda, yəni ki, praktiki bu mümkün deyil. Məişət hallarında hansısa viruslara yoluxmaq olar, amma cinsi yolla yoluxan infeksiyalar, yaxud sadalığımız ureplazmalı, mikroplazma, xlamidiya. Yəni, bunlar, məsəl üçün, xlamidiya infeksiyası, o əsəb sisteminə çox böyük təsir edir. Təsir göstərir. Yəni ki, kişilərin biraz, baxışlar, razdrajitlisi, yəni həyəcanlı olması, agresiv olması, yuxunun pozulması, yuxu zamanı yatanda bir neçə dəfə ayılması. Yəni, bu xlamidiyanın birbaşa simptom əlamətlərindən biridir. Hətta bu var ki, yəni prostatda olmaya da bilər bu infeksiya, uretra yollarında, uretrada da ola bilər, bu belə bir əlamət verə bilər. Verə bilər. Ola bilərmi ki, məsələ, o infeksiya təzə düşüb, yəni çoxdan deyil, yeni düşüb, o da o cür əlamətlər verə bilərmi? Yəqin ki, hansısa proses, vaxt keçəndən sonra verə bilər proseslər. İndi onu elmi cəhətdən təsdiq olunmayıb ki, bir ay olsa belə olar, ya 5 il olsa belə olar. Amma bu infeksiyaları hasan bir yolla, bir PCR polimeraz zənciri var reaksiyasını yoxlamaqla müəyyən etmək olar və deyək ki, müasir dövrdə, müasir dərmanlarla 2-3 həftə ərzində bu infeksiyanı sağalmaq mümkündür və bundan sonra da, yəni deyək ki, 35-40 yaşında hələ deyək ki, ailə qurmayan kişilərə tövsiyə budur ki, özlərin yoxlasınlar, ailə qurmamışdan qabaq, bir androloji kiçik-kiçik qap, yəni bunu eləmək hər kəs edə bilər ki, ailə quranda heç bir qarşı tərəfdən də bir problemlər olmasın, ya və xud sonsuzluq problemi də olmasın, əsas da kişiləri, deyək ki, maraqlandıran, narahat eləyən erektil cinsi, yəni ki, cinsi zəifliyi olmasın. Doktor, cinsi zəifliyi demişəm, qayda ki, mövzumuza, bu infeksiyalardan başqa məsələ nə səbəblər ola bilər ki, yəni bildik, belə deyək, artıq çəki infeksiyalar, başqa nə səbəblər var ki, elektrik disfunksiya? Psixoloji faktor, psixoloji faktor. İndi çox... Özdə inamsızlıq da... Bəli, çoxsa da baş verir böyük şəhərlərdə, yəni stres, həycan, hər bir zaman... İşlə bağlı olan pasqınlıq, baskınlıq, bunlar özü çox əlamətlər verə bilər. Amma psixoloji faktorlar bunlar faiz ehtimalından çox az olur. Az olur, bəli. Deyək ki, 10%, 15%. Amma gərək androloji müalicə zamanı, məsəl üçün, mənim özümün hazırladığım hansısa bir proqram var, yəni ki, biz Avropada keçdiyim təcrübələrdən, bu tip pasiyentləri biz kompleks şəkildə müayinə müalicə edirik. Yəni ki, bura uroloq, androloqdan əlavə nevropatoloq, psixiatrı da cəlb edirik. Endokrinoloq da, yəni qarmonlarını da nəzərə alaraq. Kompleks şəkildə, əlbəttə ki, çox gözəl nəticələr alınır.
və tez bir zamanda nəticə. Əlbəttə ki, pasiyenti inandırmaq lazımdır ki, bu problemlə. Bəzən onlar utanırlar, çəkinirlər, heç kimə öz dərdlərini demirlər. Olur ki, kimsə deyir, zar doktor sizin yanınıza falan kəs gəlmək istəyir, amma onu utanır, biraz onunla belə danışın, biraz onunla falan danışın. Bəli, bizim mentalitetimiz də böyük imkan vermir. Amma 5-10 dəqiqə danışandan sonra inanırsınız ki, bu insan elə bil ki, dəyişir. Elə bil ki, təzədən açılır. Dünyaya gəlir. Doğrudur. Çünki o elə özündə zənn edir ki, bu insan heç vaxt sağalmayacaq və bu insan bu problemlərinlə ömrünün axırına kimi yaşayacaq. Mütəxəssislə danışandan sonra başa düşür ki, bu adi bir problemdir və indi 21-ci əsrdir. Hər bir şeyi dərmanı da var. Düzgün yanaşılandan sonra bu problemlər praktiki 100% həll olunur. Praktiki 100% həll olunur. Doktor, bir şey deyim. Bax, gözəl də deyirsiniz. Həqiqətən də praktiki 100% həll olunur. Bir məsələ var, bu sonsuzluq məsələsi də. Bəli. Bir balaca bu erektil disfunksiyanı bununla əlaqələndirsək, insanın bir lipidosu var, bir də fertilliyi var. Bəli. Bu funksiyaların bir-birinə əlaqəliyi necədir? Ümumiyyətlə, bu bir-birindən necə bir xəstəlik, bir problem, digər problemi törədə bilər? Məsələn, erektil disfunksiya, cinsiz zəiflik, sonsuzluq necə törədə bilər? Və necə ola bilər ki, sonsuzluq yarana bilər? Əlbəttə ki, hər bir şey, deyək ki, infeksiyaların yoluxmasından biraz danışdıq biz. Və o bizim yəni ki kişilərin orqanizmində yaşadığı mühit prostatdır. Yəni bütün deyək ki sedik cinsi sistemin olan orqanlardır. Orada da ki əlbəttə spermogenez prosesləri də deyək ki xəyallarda, prostatda, kanallarda baş verdiyi kimi orada təbii o nəticə olaraq fəsadlar yaradır. Yəni elementar nədir deyək ki mexanizm, spermanın xaric olma mexanizmi toxum aparan kanallardan çıxır da, deyək ki. Yəni, onları mikroskopsuz, o kanalları biz görə bilmərik. Yəni, onlar sasdan da nəzik, incə bir şeydir. İnfeksiya vaspalenin zamanı o həmin mikroblar kanallardan axır, onları orada tıxaclar yaradır, ağız, deyək ki, qapanma yaradır, qapanma yaradır bəli. Əlbəttə ki, burada faiz spermanın miqdarı aşağı olacaq və həmin deyək ki, faiz olsa da, spermatozoidin sayı milyonlar da olsa, onlar morfoloji xəstə olacaqlar. Hərəkətsizliyi, spermaglutinasiya deyilən bir termin var. Yəni, onlar yapışırlar hamısı bir-birinə və onların baş, boyun, quyruq layihələri hamısı patoloji olur və onun apolatveritiyyəli, yəni hamilə çatdıran qüvvəsi 50-50 azalır. Yəni, belə desək, o mayalanma qüvvəsi aşağı düşür. Aşağı düşür, bəli. Bu deyək ki, indi biz mövzumuzdan bir az çıxdıq, deyək ki, sonsuzluğa. İndi sonsuzluğu 3 kateqoriya bölmək olar. Yəni, deyək ki, birinci, ikinci, idiopatik sonsuzluq. Amma mən öz apardığım təcrübələri görə, yəni ki, öz xəstələrim üstündə işlədiyim müddətdə 60-70% kişi sonsuzluğunu verən səbəb varikocellərdir, yəni damar genişlənməsidir. Bəli, bu da aktual mövzudur. Çox aktual mövzudur. Yəni, deyək ki, kişilər... Çox gözəl toxunursun, sözünüzü kəsməli olacaq bu arada. Nəyə görə bilirsinizmi? Mən nəyi müşahidə eləmişəm? Varikocelli əvvəllər sonsuzluğa qatmaq istəmirdilər. Düşünürdülər ki, bu səbəb ola bilməz. Bu son 3-5 ilin mi deyək, son təcrübəli siz kimi təcrübəli həkimlərin Azərbaycana gəlişi və yaxud onların fəaliyyəti nəticəsində məlum oldu ki, varikocel özü çox ciddi sonsuzluq yarada bilər. Əlbəttə ki, hər bir orqanizmdə bütün xəstəliklərin başda duran səbəbi qan dövranının pozulmasıdır. Doğrudur. Hər bir şeyi qoyaq bir tərəfə, qan dövranının pozulması bütün xəstəliklərin önündə gedəndir. Varikocel, deyək ki, heç vaxt deyilmir ki, çox deyirlər, yəni hər bir təcrübə, klinikalarını deyək, balitsalarını deyək, həkimlərini deyək. Birinci dərəcəlini əməliyyat eləmək olmaz, ikincini eləmək olmaz, üçü eləyək, dördü eləyək. Yəni, varikocelin dərəcəsi yoxdur. Bu ya var, ya yoxdur. Deyək ki, damarın diametri fiziyoloji olmalıdır 1.6, 1.8, 3-dürsə, 3.5-sa. Məsələn, tam razıyım. İnsan illərlə dərman içsə də onun
heç bir xeyri olmayacaq. Amma bir şeyi də qeyd etmək istəyirəm ki, varikocel əməliyyatı icra olunandan sonra, bu deyək ki, bütün cərrahiyə bir müdaxilədir. Cərrah da bunu eləyə bilər, damar cərrahı da, uroloq da, yəni ki, bunlar hamısı həkimin təcrübəsindən və hər bir şeyin asılıdır. Bəli. Hökmən 3-4 ay ərzində androloji müalicə aparılmalıdır. Əməliyyatdan sonra, əgər biz istəyirik ki, 100%-lıq nəticə alaq, yəni mən öz pasiyentlərimə deyirəm, mən sizə əməliyyat eləyirəm, 3 aydan sonra sizə 100% qarant verirəm ki, sizə ata olmaqda heç bir probleminiz olmayacaq. Yəni ki, mən nəzərə də tuturam həm əməliyyat prosesini, həm də konservativ müalicəni. Çünki 3 ay ərzində biz qan dövranını əməliyyatdan sonra yaxşılaşdırmalıyıq, xəyanın fəaliyyətini, stimulyasiya deyilən bir proses var, onu 3 ay eləməliyik, toxum artırıcı preparatlar verməliyik. Deyək ki, bütün bu prosesi, spermogenez prosesi, FSG, LGN, uruğunu qaldırmalıyıq ki, lazımlı nəticəni alaq. Aydındır. Doktor, qısa bir reklam aramız var, baxıb qayıdaq. Baxaq. Yəqin ki, hiss eləmişsiniz. Bəzən olur ki, bir kişinin, deyək, bir ailənin iki övladı olur, bir övladı olur, ikinci övladda problemlər yaranır. Yəni, buna səbəb ola bilər infeksiyalarda, buna səbəb ola bilər başqa faktorlarda. Gecikmiş varikocellər necə? Yəni, buna səbəb ola bilər? Əlbəttə ki, ola bilər. Məsəl üçün, ağır iş tərzi, ağır iş tərzi, bir neçə il keçir birinci övladdan sonra. Deyək ki, orada bir yüngül stepin idi, bir il, iki il bundan qabaq varikocel. Bir az da proses böyüyüb. Ya və yaxud bir az da hansısa izah elədiyimiz kimi o xroniki proseslər ki, var idi infeksiyalar, parabenik, xlamidiya, oreoplazma, bunlar üst-bə-üst düşürlər. Deyək ki, ikinci idiopatik sonsuzluq verir. Yəni, xəstəliklər üstə düşür. Üstə-üstə düşür, bəli. Sonra, doktor, birə bir sual da var. İnanmıram ki, məsələn, insanları narahat eləməyə. Varikocel zaman erektil disfunksiya yarana bilərmi, yəni nisbət olaraq? Nisbət olaraq. Nisbət olaraq. Ayrı, deyək ki, strukturlardır. Yəni, 5-10% təsir edə bilər. O da ki, ağrı, diskomfort halları. Birbaşa sonsuzluğa təsir edən bir faktordur. Yəni, bu ereksiya çox da təsiri olmayan bir şeydir. Bir eyni qan dövrandı, azsa nəsə təsir ola bilər. Yəni ki, onu biz birinci plana qoymalı deyilik. Qoymalı deyilik. Bu erektil disfunksiya deyilik. Ümumiyyətlə, kişidə cinsi akt, cinsi həyat deyək. Bilirik ki, bu gənc yaşlarında artıq hormonların işi və tələblər başlayır, istəklər başlayır. Ümumiyyətlə, bu oğlan uşaqları necə? Oğlan uşaqlarının mariflənməməsi, sonradan onu gətirib hər hansı bir cinsi xəstəliklər hesabına erektil disfunksiya gətirib çıxarda bilər. Bəli, siz çox bir aktual mövzuya toxundunuz. Birincisi, mən tövsiyə edirəm məktəblərdə də, sahə həkimlərinə də, elə valideynlərin özlərinə də, oğlan uşaqlarından heç olmasa 5-6 yaşından nəzarət eləsinlər. Yəni ki, oğlan uşaqlarında 13-15-16 yaşında kimi cinsi inkişaf dövrüdür. Bu dövrdə hər bir şey düzgün getməlidir. Xayaların inkişafı, cinsi orqanın tükləşmə prosesi, hər bir şey düzgün getməlidir. İkinci cinsi əlamətlər formalaşmalıdır. Bəli, formalaşmalıdır. Əgər bu prosesi buraxılmalı olsa, 18-17-20 yaşında artıq gecdir nəsə eləmək. Və indiki aktual temalar, sonsuzluq temaları ilə birinci başında duranı budur. Deyək ki, hipogonadizm, xayaların kriptarxizm özü vaxtında əməliyyat olunmaması, vaxtında müalicə. Nəsə yaşdırdı oturub kriptarxizmin son əməliyyatı yaşdırdı? Çox gecikdirirlər. Çox gecikdirirlər. Yəqin ki, heç olmasa bir dəfə urologa müraciət eləsinlər. Sahə urologuna, ya balinitsa, rayon şəraitində. Sahəb, deyək ki, pediatrın böyük burada, uşaq həkiminin böyük burada rolu var. Yəni, onları təyin eləməlidir, mütəxəssislərə yönəldməlidir. Və mən bir mövzuyə toxunmaq istəyirəm. Yəni, verişimizin əvvəlində dedik, artıq çəki olan uşaq yaşlarında, deyək 9-10 yaşında uşaqlar piylənmə. Bu demək olar ki,
bu problemlerin en başında duran amildir. Az hərəkət, artıq çəki, bunlar vaxtı-vaxtında müayinə və müalicə olunmalıdırlar. Son vaxtları da yeməklərin keyfiyyəti bəli, Facebook-ların az hərəkət eləməklər, yəni o kompüterlər, oyunlar, hər bir şeylər olan uşaqlara çox-çox, yəni müşahidəyə görə axırıncı 3-5-7 ildə həm sonsuzluğun, həm erektil disfunksiyanın faiz ehtimalından hər il artımdır. Vaxtında. Yəni bu piylənməli uşaqların biz görürük bir dərə kimi mən baxıram. Onların cinsi orqanlarının da inkişafında problem. Əlbəttə ki, inkişafında, xəyalların inkişafında tükləşmə prosesi, boy prosesi. Deyək ki, 18 yaşında boy qarmonu öz fəaliyyətini dayandırır və ondan sonra gəlirlər spesialistlərin yanına ki, burada cinsi orqan inkişafdan qalır, filan inkişafdan qalır. Artıq gec olur. Artıq gec olur, əlbəttə ki. Bunların hamısının cinsi, ikinci cinsi inkişaf vaxtında, deyək ki, 12, 13, 14, 15 yaşında eləmək lazımdır. Və bunları eləmək üçün böyük bir müalicələrə, müayinələrə ehtiyac yoxdur. Dərmanlardan qorxular, yəqin. Və heç bir dərmanı burada yüngül bir stimulyasiya verilir, dieta verilir, idman verilir. Yəni, və heç olmasa ildə bir, iki dəfə urologun, androloqun yanında kiçik bir yoxlanır. Deyək ki, bütün problemləri yerində həll eləmək olur. Çətinləşəndən sonra, məsələn, çox ailələr görmüşük. Gəlirlər 25, 26, 28 yaşında ailə qurublar. İndi 6 aydır, 1 ildir keçir. Deyək ki, hamiləlik baş vermir. Gəlirlər, baxıram. Gipoplaziya, hər iki xayın, deyirəm ki, siz bir yerə gecikmişsiniz artıq, nəsə eləmək yox, doktor köməli, ney eləmək olar bu yaşda, heç bir şey. Yəni, bu abrakiyonlu, burada heç bir uşaq haqqında danışmaq olmaz. Ən çoxu biz onun biraz cinsi fəaliyyətini düzəldə bilərik ki, yəni kişi kimi özün doğrulda bilsin, amma orada heç bir ailədə uşaq olması haqqında söz gedə bilməz. Çünki özləri gecikdiriblər. Yəni ki, insanlar özləri də özləri ilə biraz həkimi olmalıdır. Yəni, 20-25 yaşında gənc bilməlidir ki, məndə nə problem var. Bu problemləri utanmaq, çəkinmək də lazım deyil. Müraciət eləmək lazımdır. Hər şeyi vaxtında müraciət eləmək lazımdır. Amma axır ujət çətinləşəndən sonra tibb də, həkim də aciz olur. Elementar sonsuzluğun, kişi sonsuzluğun 80-90%-nin səbəbi nədir? Uşaq vaxtı 9, 10, 12 yaşında keçirdiyi virus, paratit, svinqa. Yəni ki, bu qulaq dibi də. Qulaq dibi, bəli. Peyvəndin olunmaması ya və yaxud deyək ki, baxılmaması deyək ki, sahə həkimləri tərəfindən ya və yaxud valideynlərin özlərini laq etdiyisindən. Onun üçün bir dəfə mütəxəssisə göstərmək lazımdır. Yəni ki, tövsiyyəm budur ki, 9 yaşından 15 yaşına kimi deyək ki, artıq çəki olan uşaqları 100% göstərilməlidir ki, heç bir problem olmasın. Bir dəfə göstərilir, yəni bir baxış, yüngül bir baxış gələcəkdə böyük bir tragediyanın fəlakətin qarşısını alır, bəli. Tövsiyyəm budur, sözüm budur bütün tamaşaçılara, bütün xalqımızın kişilərinə. Heç nədən çəkinməsinlər, utanmasınlar, mütəxəssislərə müraciət eləsinlər. İndi bu problemlər demək olar ki, 100% həllini tapır. Ürəyimdə bir sual qalıbdır. Öz başına dərman, yəni söhbət gedir, bilirsiniz hansı dərmanlar, cinsi aktivliyi artıran dərmanlar, sildenafillər, tadalafillər. Bunların alınması nə dərəcədə düzgüdür? Yəni, bunların öz başına istifadəsi zəxanalardan, obyektlərdən alınması? Mən deyərdim ki, həmin pasiyentlər öz orqanizmin düşmənləridir. Yəni, bunlar hamısı müvəqqəti faktorlardır. 1, 2, 3, 3 ildən sonra artıq olanı da kömək olmayacaq və çətin olacaq o prosesi dala qaytarmaq. Vərdiş də yarada bilər. Vərdiş də yaradır. Arxanlıq yaradır. Hansısa bəli, gedən proseslər bir az da artır, bir az da çətinləşir, bir az da dərəcəsini dəyişir. Çox sağ olun, doktor. Gəlişiniz üçün, belə gözəl informasiya üçün, əlbəttə ki, bu verilişimizin çərçivəsində sığmayan ürəyimizdə çoxlu suallar, sözlər və tövsiyələr var. Siz də çox sağ olun, mən də minnətdarım mənə dəvət etdiyiniz üçün. Hamıya sağlıq arzu edirəm. Sağlıq arzu edirəm. Hörmətli tamaşaçılar,
Bildiyiniz kimi, yəni mövzudan da bildiyiniz kimi, bugünkü mövzumuz cinsi zəifliyi, kişilərdə erektil disfunksiya və s. bu kimi halların baş verməməsi üçün doktorumuzun sizə göstərdiyi və dediyi tövsiyələr idi. Bizim qonağımızın böyük bir statusu var, böyük bir həqiqətən də keçdiyi məktəb var. Rusiya Androloqlar Cəmiyyətinin üzvü, Urologlar Cəmiyyətinin üzvü, Avropa Sərhədsiz Həkimlər Cəmiyyətinin üzvü doktor Zaur Ağayev həmişə qulluğunuzda və sizin şikayətlərinizə qulaq asa biləcək bir həkimdir. Hörmətli tamaşaçılar, verilişimizin ikinci hissəsi də birinci hissəsi kimi maraqlıdır. Diqqətiniz bizdə olsun, ayrılmayın. Əgər uzun müddətdir müalicə almanıza baxmayaraq, müxtəlif ağrılar həyat keyfiyyətinizi aşağı salırsa, bu məlumat sizin üçündür. Dünya Ağrı İnstitutu və Amerika Regional Anesteziya və Ağrı Assosiasiyasının üzvü EULAR TT sertifikatına malik, invaziv ağrı mütəxəssisi Zülfüqar Yusufovun rəhbərliyi altında ağrı mərkəzi artıq fəaliyyətə başlamışdır. İndi siz qısa zamanda ən müasir metodların tətbiqi ilə əməliyyatsız və narkozsuz olaraq bel, boyun, oynaq, damar və digər ağrılardan azad ola bilərsiniz. Burada bütün prosedurlar ilk dəfə olaraq double kontrolla, fluoroskop və ultrasəsin birgə nəzarətində həyata keçirilir. Biz yeni üsulları ağrısız yaşayasınız deyə seçdik. Siz də ağrı mərkəzindən keçin, ağrısız həyat seçin. Xroniki ağrılar gündəlik həyatımızın keyfiyyətini aşağı salan problemlərdəndir. Bu xroniki ağrılar sırasında bel ağrıları xüsusi yerlərdən birini tutur. Yəqin ki, tamaşaçılar razılaşar ki, elə bir insan yoxdur ki, həyatının müxtəlif dövrlərində beli ağrımasın. Bel ağrısı gündəlik həyat keyfiyyətimizi kəskin salmaqla yanaşır, bizim iş görmə qabiliyyətimizi də sıfıra indirir. Və bu baxımdan da bu tipli ağrılar təkcə tibbi yox, həm də sosial problemlər sayılır. Dünyada hesablamalar göstərir ki, ildə milyonlarla xərc məhz xroniki bel ağrılarından itirilir, sərf olunur. Və bu bel ağrıları gündəlik həyatımızda nələrlə daha çox daxil olur? Bəzən görürük ki, biz gündəlik həyatda məsələn ağır işlərin görülməsi, uzun müddət küləkdə olma, yatağın uyğun şəkildə olmaması, müxtəlif hesablanmamış hərəkətlər və s. bu ağrıların intensivliyinin daha da tez-tez olmasına gətirib çıxardır. Ancaq bütün bunlar, tək bunlarla bitmir bel ağrıları. Bel ağrıları ümumiyyətlə mürəkkəb patologiyadır, mürəkkəb bir sindromdur və 100-dən çox xəstəlik bu ağrılara səbəb ola bilir. Bu baxımdan da bel ağrılarının adətən biz müalicəyə başlamazdan əvvəl düzgün diaqnozun qoyulması olduqca vacibdir. Və xüsusən də bel ağrısından əziyyət çəkən insanlarda müayinədə səbəb həm edəcəyimiz işləri müalicəni müəyyənləşdirməkdənsə ibarətdirsə də bir məsələ də ondan ibarətdir ki, bel ağrılarına səbəb olacaq çox təhlükəli xəstəliklər vardır. Bunların araşdırılması və aydınlaşdırılması lazımdır. Xarici ədəbiyyatda bunlara red flag deyirlər, qırmızı bayraqlar olaraq adlandırılır. Məsələn, bir sıra onkoloji problemlər, metastazlar bel ağrılarına səbəb ola bilər. Bir sıra hematoloji problemlər bel ağrılarına səbəb ola bilər. Bir sıra infeksion problemlər səbəb ola bilər və bunların nəzərdən qaçırılması sabah üçün həyati təhlükəli problemlər ortaya çıxarda bilər. O baxımdan birinci olaraq bu təhlükəli məsələlər aydınlaşdırılır. Bunlar ortada yoxsa digər revmatik problemlər və s. bunlar aydınlaşdırılır. Bundan sonra artıq bel ağrılarının, həqiqi xroniki bel ağrılarının aydınlaşdırılması və müalicə və diaqnostika planlarının davam edilməsi mərhələsi başlayır. Bel ağrıları ümumiyyətlə patofizioloji mexanizminə görə əsasən 4 cür olur. Burada gördüyümüz kimi biz bel ağrısından əziyyət çəkən bir insanın duruşunu görürük. Burada ayağa yayılan bu ağrıları görürük. Burada ayrıca görürük ki, bir radikulyar simptomatika ilə müşahidə olunan bir bel ağrısını görürük. Və burada qeyd olunduğu kimi bel ağrıları patofizioloji olaraq 4 yerə bölünür. Bunlar mexaniki kompresyon, disfiksasyon, iltihabi və disemik olur. Biz gündəlik həyatımızda daha çox rast gəldiyimiz ağrılar əlbəttə ilk üç qrupa aiddir. Mexaniki ağrılar, insanlar burada nələri hiss edirlər? Ayaq üstə çox duranda bunlarda ağrı olur, uzun müddət oturanda bunlar ağrı hiss edirlər. Önə əyilmək, nəsə qaldırmaq olduqca çətin olur. Disfiksasyon mexanizmi qoşulanda bu insanlarda beldə görürsünüz bir əyirlik hiss edirik, adamlar özünü düzəldə bilmir. Bir tərəfə əyilən zaman həmin tərəfdə daha çox ağrı olur, amma əks tərəfə görürsünüz ki, rahat əyilə bilirlər. İstənilən zaman oturub durmaq çox rahat olmur.
arxaya və önə bükülmə hərəkətləri çox məhdudlaşır və iltihabi ağrılar vardır. İltihabi ağrılarda əsas əlamət, əsas önə çıxan əlamət sakitlik vəziyyətində ağrıların çox olmasıdır. Bu insanlar əksinə uzananda, dincələndə ağrılar başlayırlar. Gecə ağrıları bunlarda başlayır. Bəzi insanlarda isə bu mexanizmlərin bir neçəsi eyni vaxtda müxtəlif səbəblərdən baş verə bilər. Ancaq bel ağrıları sırasında xalq arasında qırıca adı ilə yayılmış fəqərə diski yırtıqları olduqca əhəmiyyətli yerlərdən biridir. Bu günləri biz digər istiqamətlərdən yox, məhz fəqərə diski yırtıqlarından qısaca danışmaq istəyirik. Fəqərə diski yırtığı nədir? Ümumiyyətlə, bel necə təşkil olunubdur, hansı strukturlardan ibarətdir anatomik olaraq? Əlbəttə ki, bir karkas vardır, burada onurğadan ibarətdir. Onurğanın müxtəlif qoruyucu, amortizasiya, hərəkət funksiyaları vardır. Bu əzəllərlə möhkəm sarınmışdır, möhkəm əzəllərlə. Bu, deməli, fəqərlərin, bel fəqərlərinin arasından sinirlər çıxır, bu nahiyədə ciddi damar kələfləri vardır və s. Və bu fəqərlər iki cürə bir-birlə birləşirlər. Bir fasiyet oynaqlar vasitəsilə, bir də fəqərə diskləri vasitəsilə. Fəqərə disklərinin özünün isə quruluşunda burada hialin lövbələr, fibroz, həlqə, pulpoz, nüvə bunlar vardır. Və bu fəqərə diskləri arasında gərginlik artdıqda, məsələn, normalda deyək ki, fəqərə diskinin amortizasiya imkanları, elastikliyi elə bir dərəcədədir ki, o üzərinə düşən yükü saxlayır. Amma müəyyən andan sonra bu disklərdə gedən degenerativ dəyişikliklər elastikliyin azalmasına gətirir, çıxardır və üzərinə düşən yük ilə fəqərə diski müqaviməti arasında bir balans pozğunluğu yaranır və nəticədə fəqərə diskində bir cırılma baş verir. Və cırılma baş verdikdə pulpoz nüvənin axması baş verir və başlayır burada bir qabarıqlıq yaranmağa, hansı ki, fəqərə diski dəliklərindən çıxan yerdə həmin deməli qabarma başlayır siniri sıxmağa və siniri sıxma nəticəsində ayağa yayılan müxtəlif ağrılarla biz rastlaşırıq. Və burada gördüyünüz kimi bir neçə şəkil vardır və aşağı ətrafların müxtəlif nahiyələrinə yayılan ağrıları görürük. Bunlar məhz hansı səviyyədə, hansı sinirin sıxılmasına bağlı olaraq, L3, L4, L5, S1 buna bağlı olaraq müxtəlif lokalizasiyalarda ağrılar baş verir. Və biraz da davam etdiyi proses ağrılara bəzi digər əlamətlər də qoşula bilir. Bu əlamətlər sırasında xüsusən ayağın gücünün azalması, ayaqda keymə, bir elektrik vurması kimi bir hissiyatlar, bəzən hərəkətin məhdudluğu, bütün bunlar onu göstərir ki, fəqərə diski artıq həmin nahiyyə cavabdeh olan siniri yetərincə sıxır və insanın da həyatına böyük məhdudiyyət törədir. Və bu durumda hansı müalicə üsulları vardır? Burada insan fikirləşir, hansı müalicə üsulları? Əlbəttə ki, bu günləri həkimlər çox sayılı üsullar təklif eləyir, biz televiziyadan, radioda müxtəlif üsullar eşidirik, kitablar müxtəlif üsullar yazılır. Bel ağrısı olduqca çətin bir problem olduğundan, tibbdə yarandığı tarixdən bu problemin çözülməsi istiqamətində müxtəlif yeni üsulların axtarışındadır. Bu sırada bir sıra bizim tanıdığımız üsullar var. Dərmanlarla müalicə əsasən 2-3 qrup preparatlara sökənir. İltihab əleyhinə preparatlar, əzələ spazmını götürən preparatlar, miyar laksantlar deyilik, bəzi analgetiklər, ağrı kəsicilər vardır və digər köməkçi preparatlar. Amma bir sıra hallarda bunlar kömək edə bilmir. Onda nəyə müraciət edirik biz? Yanaşı olaraq fizioterapevtik proseduralar gərək olur. Bu proseduralar sırasında ultrasəs, tens, magnet, lazer və s. misal göstərmək olar. Bəs bu kömək eləmədikdə nə ortaya gəlir? Bəli, cərrahi müdaxilə, hamımızın bildiyimiz cərrahi müdaxilə diskin kəsilərək uzaqlaşdırılması, laminektomiya əməliyyatı və s. burada köməyə çatır. Ancaq biz qrup xəstələr vardır ki, bu qrup xəstələrdə cərrahi əməliyyata göstəriş yoxdur. Burada disk cırılması vardır, amma yetərincə burada həmin o yırtığın yerləşməsi, sıxması o dərəcədə deyil, amma ağrı verməyə artıq yetərlidir. Və yaxud cərrahi əməliyyata göstərişlər vardır ki, davamlı bir neçə ay bütün müalicələrə baxmayaraq keçməyən ağrılar, ayaqda davamlı keymələr, bir sıra çana orqanları funksiyalarının pozulması, bu göstərişlər yoxdursa nə etmək lazımdır? Və yaxud ikinci bir sual.
Çox müxtəlif səbəblərdən xəstəyə cərrahi əməliyyat aparmaq mümkün olmadıqda orqanizm imkan vermir. Və yaxud üçüncü bir sual. Xəstəyə cərrahi əməliyyat da apardı və ağrıları yenə də var. Yəqin belə xəstələrə çox rast gəlmişsiniz, bir dəfə, iki dəfə əməliyyat olan xəstələr. Hətta bütün dünyada artıq məşhur olan yeni bir diaqnoz var, yeni bir xəstəlik adı var. Buna deyirlər ki, əməliyyatdan sonraki bel ağrıları, ingiliscəsi bunu failed back surgery olaraq gedir, uğursuz bel əməliyyatı. Amma biz buna uğursuz bel əməliyyat kim demirik? Mən hər zaman qeyd edirəm ki, bütün dünyada yaxşı neyrocərrahlar var, bizim ölkədə o cümlədən bu əməliyyatlar uğurlu keçir. Sadəcə bu əməliyyatların uğurluq faizi var. Bir sıra hallarda bunlardan sonra yenidən ağrılar başlaya bilər. Bu ağrıya səbəb əməliyyatdan sonraki çapıqlar ola bilir, əməliyyata yaxın bölgələrdəki patoloji dəyişiklər və s. Bu ayrıca bir mövzudur. Və belə durumda biz nə etməliyik? Bu xəstə ağrıya-ağrıya gəzməlidirmi? Deməli, tibb ortaya yeni bir üsul düşünüb qoymalıdır. Və bu üsul məhz müasir alqologiyanın ağrı təbabətinin ortaya qoyduğu radiofrekansla aparılan müalicə üsuludur. Üsulun mahiyyəti nədən ibarətdir? Burada bel ağrılarında bir sıra biz deməli üsullardan istifadə edə bilirik. Bu üsullar həm dəliklərə, birbaşa sinirlərin çıxdığı dəliklərə, foramenlərə müxtəlif inyeksiyaların olması, burada gördüyünüz kimi beldə olan patologiyalar, müxtəlif patologiyalarda giriş istiqamətlərimiz var. Bundan başqa arxa köşk qanqulyonlarının konkret bu misalda fəqərə diski yırtıqlarında arxa köşk qanqulyonlarının stimulyasiyası puls RF-lə, impulslu RF-lə stimulyasiyası, buna neyromodulyasiya da deyirik biz. Bundan başqa biz faset oynaqlarda burada digər ağrılarda yanaşı olaraq bir radiofrekansla denervasiya işləri görə bilərik. Amma konkret bu misalda bizə lazım olan transforaminal olaraq bəzi inyeksiyaların olması və həmin sıxılmış, zədələnmiş sinirin neyromodulyasiya yolu ilə fəaliyyətinin bərpa olması. Bu proses necə keçir? Bu prosesi nə şəkildə aparmaq olur? Qeyd edək burada, gördüyünüz kimi burada ekranda magnetorezonans tomografi MRT şəkili görünür. Fəqərə diski yırtığının burada hər iki pozisiyalarda biz bunu görürük. Sinirin sıxılmasını sıxılmış, sinir burada fərqləndirilmiş şəkildə göstərilmişdir. Bizim elektrod sinirə yaxınlaşmışdır gördüyünüz kimi. Bu bizim radiofrekans proseduridir. Ümumiyyətlə, prosesin mahiyyətini bilmək üçün radiofrekans haqqında qısaca məlumat verim ki, məhz bu sıxılmış sinirlərdə keçiricilik funksiyası pozulur və ağrının aparılmasını, ağrını hiss etdirən maddələrin axınına asan bir şərait yaradır. Həmin bu şəraitdə sinir getdikcə beynə artıq neqativ informasiyalar verməyə başlayır və beyində də buna qarşı yaranan narahatçılıqlar həmin bu ağrı mexanizminin daha da dərinləşməsinə səbəb olur. Məhz bu radiofrekans üsulu ilə biz sinirin keçiriciliyini dəyişməyə nail oluruq və ağrını asanlaşdıran yox, ağrının qarşısını alan maddələrin ifrazı başlayır. Və foramenlən dəliklərdən sinir ətrafına yeritdiyimiz dərman maddələri isə bu sinirin ətrafındakı təzyiqi, sinirə olan sıxılmanı götürür. Və nəticədə sinirdən sıxılma götürüldü və orada olan maddələrin axınında bir dəyişiklik oldu və xəstədə qısa bir zamanda biz irəliləyişə sahib oluruq. Və proses necə baş verir, nə şəkildə aparılır? Burada biz foramendə olan təhlükəsiz nöqtələrə giririk. Bunun üçün biz istifadə edirik əsasən fluoroskopdan və ultrasəsin köməyindən. Ümumiyyətlə, fluoroskop imkan verir ki, bizə birbaşa həmin sinirin olduğu nahiyyə orientir əsasında daxil olaq. Və bundan başqa, bu proses təhlükəlidirmi, yoxsa yox? Əlbəttə ki, bu proses düzgün aparılarsa təhlükəsiz olur. Düzgün aparılması üçün bizim bir neçə qat kontrol üsullarımız var. Bunlardan biri, təbii ki, rentgendə biz fluoroskopla birbaşa hara getdiyimizi görürük. Elektrodun hərəkətini izləyə bilirik. İkinci məsələ bizdə nədən ibarətdir? Biz stimulyatorla davamlı olaraq hərəki sinirlərə nə qədər yaxın olduğumuzu, hissi sinirlərdən nə qədər məsafədə olduğumuzu stimulyator bizə verir. Bu ikinci bir yoxlama üsuludur. Üçüncü bir yoxlama üsulunda biz kontrast maddədən istifadə edirik. Kontrast maddənin vurulması birbaşa sinir kökü boyu dərmanın yayılmasını şərtləndirir, göstərir və bundan əlavə həm də ki, biz görüntü olaraq da görürük ki, birbaşa biz burada damarlardan uzaqıq. Damarlardan uzaq olma prosesin olduqca təhlükəsiz şəkildə baş verməsinə imkan verir. Və bundan sonra
test olarak biz müəyyən dərman maddələri yerdib, həmin dərman maddələrinin təsirindən xəstənin ağrılarının azaldığını müşahidə edilir. Bu, onu göstərir ki, göstərilən yerə bizim təsirimiz artıq problemi həll edəcəkdir. Və burada gördüyünüz kimi, biz ön planda və yan planda artıq foramenin içində olan elektrodumuzun şəkilini görürük. Bu bizim klasik radiofrekans elektrodlardır. Bu şəkildə proses aparılır. Prosesin aparılması barədə qısaca deyim ki, proses ağrısız halda aparılır. Prosesdə narkoz istifadə olunmur. Xəstə yatmır. Heç bir kəsik yoxdur. Və bundan sonra xəstə klinikada cəmi bir saat nəzarətdə qaldıqdan sonra gündəlik həyatını davam edir. Və bu nə ilə üstündür bu prosesin olması? Ağrısız, kəsiksiz, narkoksuz prosedurdan sonra pasiyentin heç bir deməli iş qabiliyyətini itirməməsi əlbəttə ki, həm iş günlərinin itməməsinə səbəb olur, həm xəstənin gündəlik həyatını normal şəkildə davam eləməsinə səbəb olur, həm də ki, komfortlu şəkildə bu problemlərdən azad olmasına gətirir çıxardır. Və bundan sonra xəstələr artıq rahat şəkildə həyatına davam edə bilir. Bu proses nə qədər kömək eləyə bilər? Əlbəttə ki, bu suallar hər kəsi maraqlandırdığından bu sualı biz qoyuruq. Bu tipli müalicələr çox uzun müddət bir dəfəlik də problemdən sizləri qutara bilər. Ancaq bundan sonra təbii ki, istəyir cərrahi əməliyyatdan sonra, istəyir bu müalicələrdən sonra, istəyir digər mütərəqqi üsullardan sonra xəstələrin mütləq bu ağrıları yaradan səbəblərlə mübarizə aparması lazımdır. Bunlar nələrdir? Davamlı olaraq oturaq şəraitdə işləmək məsələləri, çalışmaq lazımdır ki, oturaq şəraitdə işləyən insanlar heç olmasa arada bir müəyyən fiziki hərəkətlər eləsinlər. Xüsusən yaxşı olar ki, bu hərəkətlər bel ağrılarına, onurğuya kömək edən hərəkətlər olsun. Davamlı olaraq ağır işdə olan insanların işinin doğru təşkili lazımdır ki, müəyyən müddətdə onlar istirahat edə bilsinlər. Davamlı olaraq küləkli şəraitdə olan insanlara mütləq doğru geyim lazımdır, doğru şəkildə o küləkdən qorunmaq lazımdır, bunlar lazımdır. Bundan əlavə məişət işləri ilə məşğul olan insanlara yükün doğru şəkildə qaldırılması məsələlərinə alışmaq lazımdır. Həkim məsləhəti ilə təbii ki, bunları eləmək lazımdır. Çünki yükü elə şəkildə, elə bucaq altında insan qaldıra bilər ki, deyək, bel fəqərlərinə düşən yük, məsəl üçün aparılan statistik bir göstəricini mən deyim, araşdırılan, tutaq ki, bir insan önə əyilərək 20 kilo yükü qaldırarsa, məhz 54-55 fəqərə arası diskə düşən təzyiq yarım tona qədər, 500 kiloya qədər olur. Təsəvvür edirsiniz ki, 25 dəfə bu artmışdır. Əlbəttə ki, müəyyən yaşa qədər həmin beldəki fəqərə diski buna dözür, elastikliyi cavab verir buna. Amma müəyyən yaş keçdisə, orada hər hansı bir səbəbdən elastiklik biraz azalmışsa, bu yük çoxdursa və bucaq da doğru deyilsə, əlbəttə ki, bu yük artıq o fəqərə diskinə təsir edəcək, o dözməyəcək və cırılacaqdır. Bu cırılma isə birbaşa zihnə baskı yaradacaqdır. Ona görə bel ağrıları ilə bağlı dünyada hətta bəzi ölkələrdə bel ağrı məktəbləri başlayıb inkişaf eləməyə. Çünki insanlar birinci növbədə doğru maariflənməlidirlər, doğru məlumatlar almalıdırlar ki, bu proseslər baş verməsin. İkinci isə bu proses artıq baş vermiş də bu və ya digər səbəbdən bundan sonra necə etməli ki, həmin xəstəlik qayıtmasın, həmin ağrılar yaşanmasın. Çünki beldə biz bir fəqər arasında deyək ki, bu problemləri həll elədik. Amma biomexanikası pozulmuş onurğalarda digər fəqərlər də var, digər risklər də var. Burada da risklər ola bilər. Ona görə mənim tövsiyəm ondan ibarətdir ki, ümumiyyətlə, maarifləndirici verilişlərə diqqətlə gələcəkdə də nəzər salmaq lazımdır və bundan əlavə həkimlərdən də çalışmaq lazımdır ki, bilavasitə bu sahədə deməli yetərincə informasiyası olan insanlardan, həkimlərdən düzgün informasiyaları almaq və normal gündəlik həyatımıza tətbiq eləmək lazımdır. Deyir, ən yaxşı müalicə xəstələnməməkdir. Birinci olaraq bu proseslə dost olaq, bu prosesin qarşısını alan bütün işləri görək. Əgər bunlar alınmadısa, biz Ankara Klinikası olaraq sizin xidmətinizdəyik. Burada bel ağrılarının həm olmaması üçün, həm baş vermiş də bunların müayinəsi və müalicəsi üçün bütün şəraitimiz var və bu günlərdə bu ağrıların müalicəsində dediyim kimi kəsiksiz, ağrısız, narkozsuz istifadə elədiyimiz ən mütərəqqi üsullardan biri radiofrekans üsulu vardır ki, bu üsulu biz dünyada tətbiq olunan ən aparıcı təcrübələri öyrənərək, ən aparıcı təcrübələri bölüşərək həyata keçiririk və bu günlərdə şükür ki, xəstələrimiz də bu işlərdən razıdır. Belə ağrıyanlar əgər varsa, bundan əziyyət çəkirsə, biz sizin xidmətinizdəyik.